Salam hər kəsə, bu videoda sizlərə xarici ölkələrdən sifariş olunan malları sadələşdirilmiş bəyannamə Smart Custom tətbiqinə necə əlavə edilməsini izah edəcəm. Gördüyünüz kimi artıq yanvarın 1-dən tətbiq olunub bu tətbiq. Burada da belə bir məlumat var. Yanvarın 1-dən itibarən fiziki şəxslər tərəfindən poç göndərişləri və daşıyıcı şirkətlər vasitəsilə xaricdən edilən sifarişlərin Smart Custom tətbiqi ilə bəyan edilməsi məcburidir. Yəni bunu etməsəniz ola bilər sizin malınız gömrükdə ilişsin və sizə geç satsın. Dostlar, video devam etmədən öncə bizə dəstək olmaq üçün kanalımıza abunə olub videolarımızı bəyənə bilərsiniz. Bildirişlər bölməsini aktiv etməklə kanalımızda paylaşılan məlumatlar barəsində xəbərdar ola bilərsiniz. Və nəzərinizi çatdırım ki, bizi Telegram kanalımızdan da izləyə bilərsiniz. Telegram kanalımızda telefonlar, telefonlara aid premium proqramlar, telefonların romları, oyunlar və müxtəlif maraqlı faydalı məlumatlar paylaşılır. Smart Custom proqramını telefonunuza quraşdırmaq üçün daxil olursunuz Play Market-ə, iOS smartfonları isə Apple Store-a və axtarış bölməsində Smart Custom yazaraq gördüyünüz bu proqramı telefonunuza quraşdırırsınız. Proqrama daxil olmadan öncə nəzərinizə çatdırım ki, əgər telefonunuzda root sistemi tətbiq olunubsa, Magisk və ya SuperSu proqramı varsa, onda bu proqrama daxil ola bilməyəcəksiniz. Gəlin daxil olaq. Və gördüyünüz kimi cihaz root olduğu üçün tətbiqdən istifadə edə bilməsiniz. Məsləhət olar, tamamilə root sistemini telefonun sistemindən silməyəsiniz. Yalnız APK faylını, gördüyünüz kimi APK faylını mən siləcəm. Bu APK faylı siləndən sonra custom proqramına, smart custom proqramına daxil ola bilərsiniz və işinizi görəndən sonra yenidən APK faylı telefonunuza quraşdıra bilərsiniz. Daxil olaq indi proqrama. Gördüyünüz kimi belə bir səhifə açıldı. Burada asan login bölməsi var. Azərbaycan Respublikası vətəndaşları və müvəqqəti yaşama icazəsi olan xarici vətəndaşlar üçün bölmədir. Aşağı bölmə isə xarici vətəndaşlar üçün olan bölmədir. Biz asan login bölməsindən istifadə edəcəyik. Və gördüyünüz kimi burada 4 bölmə var. Hər hansı birində sizin qeydiyyatınız varsa, bu qeydiyyat vasitəsilə siz bu tətbiqə daxil ola bilərsiniz. Əgər yoxdursa, birinci bölmədən istifadə edirsiniz. İdentifikasiya nömrəsi ilə bölməni seçirsiniz. Sonra isə qeydiyyat bölməsinə daxil olursunuz. Burada mobil nömrə ilə qeydiyyat. Və birinci bölmədə şəxsiyyət vəsiqənizin fin kodunu qeyd edirsiniz. Aşağı bölmədə sizə aid olan mobil nömrəni qeyd edirsiniz və irəli sözün üzərinə klik edərək SMS təsdiq kodunun gəlməsini gözlərsiniz. SMS təsdiq kodu gələndən sonra yeni səhifədə şifrə bölməsi olacaq. Şifrəni 2 dəfə yazıb təkrar edirsiniz və sonradan geri qayıdırsınız. Həmin birinci bölməyə daxil olursunuz və buradan fin kodunuzu qeyd edirsiniz. İrəli düyməsinin üzərinə klik edirsiniz. Sonra isə şifrənizi qeyd edirsiniz bura. Və daxil ol. Biz artıq Smart Custom tətbiqinə daxil olduq. Burada bir çox bölmələr var. Əsas bizə lazım olan bölmə yuxarıda gördüyünüz kimi sadələşdirilmiş bəyannamə elektron ticarət bölməsidir. Daxil olursunuz bu bölməyə. Və gördüyünüz kimi burada limit yazılıbdır. 300 dollara qədər limit var. Yeni sifarişiniz olduğu zaman aşağıda yeni bəyannamənin üzərinə klik edirsiniz. Yeni bəyannaməni dolduran zaman siz 4 mərhələdən keçməlisiniz. Gördüyünüz kimi burada birinci mərhələdə sizin məlumatlarınız əks olunubdur. Aşağı bölmədə mobil nömrənizi qeyd edirsiniz və növbəti bölməsinin üzərinə klik edirsiniz. Sonra isə izləmə kodunu bura qeyd etmək lazımdır ikinci bölmədə. Xaricdən mal sifariş edənlər izləmə kodu nə olduğunu bilirlər. Track ID bölməsini həmin bölməyə əlavə etmək lazımdır. Gəlin buradan AliExpress-dən sifariş etdiyim malın izləmə kodunu bu bölməyə qeyd edək. Buradan poç və daşıyıcı şirkət. Standartda Azərpoçtdan alıram bütün bu malları. Azərpoçt seçirəm buradan. Göndərən ölkə təbii ki, AliExpress-dən sifariş olunubsa Çin olacaq və satıcı və ya alış ünvanı AliExpress. Və növbəti bölməsinin üzərinə yenidən klik edirik. Üçüncü bölmədə əlavə edilmiş mal barəsində olan məlumatlar burada qeyd olunur. Ola bilər ki, sizdə mal burada qeyd olunmasın. AliExpress-dən sifariş edən zaman çox vaxt bura düşmür. Digər daşıyıcı şirkətlər vasitəsilə sifariş etdiyiniz mallar avtomatik olaraq bura düşür. Əgər malın məlumatları bura düşməsə, əlavə et bölməsinin üzərinə klik edirsiniz və burada bölmələri doldurursunuz. Malın daxil olduğu əsas qrup. Məndə elektronika malıdır. Buradan Computer Elektronika bölməsini seçirsiniz. Malın daxil olduğu alt qrup, tam olaraq adını tapmaq lazımdır. Gördüyünüz kimi burada mənə lazım olan bölmə olmadığından mən digər bölməsini seçirəm. Invoice qiyməti malın alış qiymətidir. Buradan daxil olaq həmin sifarişə və aşağı düşə. Gördüyünüz kimi stoimus alınış qiyməti 7.0.4. Gəlin buradan 7.0.4-ü qeyd edək. Buradan valyuta ABŞ dolları. Daşınma xərci. Gəlin baxaq. Dostavka gördüyünüz kimi 4.87. Yazaq bura 4.87.
Və miqdarı, burada malın sayını qeyd etməlisiniz. Hal-hazırda məndə malın miqdarı 1-dir. Və əlavə et bölməsini cənəklə qeyd. Və sonuncu, dördüncü mərhələ. Gördüyünüz kimi burada bir çox məlumatlar var. İdxal gömrük rüsumu, ƏDB və s. məlumatlar var. Tam bunları oxuduqdan sonra təsdiq et bölməsini cənəklə qeyd edirsiniz. Yeni bir pəncərə açılacaq. Sizin bəyannaməyə qeydə alındı. Və gördüyünüz kimi burada bir çox məlumatlar var. Tamamla bölməsini cənəklə edirsiniz və tam olaraq bəyannamədən çıxırsınız. Gördüyünüz kimi artıq bölmə bura düşdü. Bəyannaməni dolduran zaman əgər hər hansı bir səhvə yol versəniz, sil bölməsindən istifadə etməklə həmin bəyannaməni silib yenidən əlavə edə bilərsiniz. Sonda məlumat da verim sizlərə ki, əgər hər hansı bir qutuda bağlamada bir maldır, bir neçə mal varsa, onda 3-cü mərhələyə çatan zaman, daha doğrusu 4-cü mərhələyə çatan zaman əlavə et bölməsini cənəklə edərək həmin malları bura əlavə edə bilərsiniz. Budur dostlar, sadələşdirilmiş bəyannamə elektron ticarət Smart Custom tətbiqində bəyannamənin necə əlavə edilməsi barəsində sizlərə verəcəyim məlumatlar bu qədər. Video sizlərə faydalı oldusa, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.